Gülerler ve Cenablar. Talk show'un aparıcısı Nurhane Güler. Hoş geldik size. Akşamınız hayır olsun, hürmetli tamaşaçılarımız. Her birinizi hoş gördük. Yeniden sizinle beraberik. Bugün görürsünüz, studiyamızda çoxlu sayda qonaqlarımız var. Ve ben deyirdim ki, bugün benim en aziz qonaqlarım, bak, benim bu balalarımdır. Ben balalarıma bir alqış istəyirəm. Ümid Yeri Uşaq Evinin, Uşaq Sığınacağının bu güzel balaları bugün artık oldular Nigar Hanım. Bizim balalarımız hoş gelip sefa getiribler her biri. Özü de aziz tamaşaçılarımız. Bu balalar o kadar istedatlıdır ki, verilişimizin sonuna kadar özünüz şahidi olacaksınız ki, onlar bak muncuklardan, balık kulağından neler hazırlayıp bize təqdim eləyəcəklər. En güzelleri tamaşaçılara da təqdim eləyirik. Yaxşı. Qonaqlarımızı salamlayaq, hörmətli tamaşaçılarımız. Elə Nigar Hanımın adını çekmek istəyirəm. Nigar Hanım, hoş gelmişsiniz. Nigar Hanım, Ümid Yeri Uşaq Sığınacağı Ağının rəhbəridir. Nigar xanım bu balalarımızın anasıdır. Həqiqi mənada anasıdır. Var olasız, var olasız Nigar xanım. Mən Rauf müəllimi salamlamaq istəyirəm. Rauf müəllim bizim çox hörmətli rəssamımızdır. Rauf Əbdülhüseyn oğlu. Və belə deyim də, bax, bu uşaqların əl qabiliyyətinin, istedadının üzə çıxmasında Rauf müəllimin bir mənalı rolu var. Bu haqda biraz sonra danışacağıq. Rauf müəllim, hoş gəlmişsiniz. Əziz tamaşaçılarımız, mən Təranə xanımı salamlamaq istəyirəm burada. Bilirsiniz ki, MedStyle Hospital'dan biz hər zaman həkimlərimizi dəvət edirik. Gəlib burada bizimlə canlı-canlı ünsiyyətdə olurlar. Və bugün də belə qərara gəldi ki, əgər bizim bugün qəhrəmanlarımız bizim balalardırsa, elə Təranə xanım da gəlsin, çünki o uşaq nevropatologudur. Bəlkə suallarımız olacaq, suallarımızı cavablandırar. Hoş gəlmişsiniz sizdə. Və Mehbarə xanımı da salamlamaq istəyirəm, əziz tamaşaçılarımız. Mehbarə xanım Əsədova da həmçinin həkimdir. Marinorum balıq yağının PR menedjeridir. Hə, bax, bu barədə biraz sonra danışacaq ki, bu Marinorum nədir? Hə? Əzizlərim, mən Gülgün xanımı salamlamaq istəyirəm. Gülgün xanım Qocayeva, belə deyim də, Qardaş Türkiyədə bir layihə başlanmışdı. Bilirsiniz ki, Qardaş Türkiyənin çox məhşur aparıcılarından, televiziya aparıcılarından biri olan Müge xanımın layihəsi idi bu, Sevgi İzi layihəsi. Bu Sevgi İzi layihəsi Qardaş Türkiyədən səsi zorağı yayıldı düz Azərbaycana qədər. Hər kəs bununla maraqlanırdı ki, nədir bu sevgi izi? Bu iz nə izdir ki, bunun adı sevgidir? Baxın, bugün bizə Gülgün xanım bu barədə ətraflı məlumat verəcək. O sevgi izini Qardaş Türkiyədən Azərbaycanımıza gətirən elə Gülgün xanımdır. Siz də xoş gəlmişsiniz. Hər biriniz xoş gəlmişsiniz. Auditoriyamızın hər birini salamlayıram. Nərmə mənim, xoş gəlmişsiniz. Hörmətli valideynlərimiz var burada. Mən Elbrus müəllimi də salamlamaq istəyirəm. Sevgi İzi layihəsinin təmsilçisidir Elbrus müəllim. Siz də xoş gəlmişsiniz proqramımıza. Nigar xanım, necəsiz? Bir sizdən soruşaq, birinci əhval ruhiyyə necədir? Uşaqları gördüm, çox gözləri gülür. Gördüm ki, əhval ruhiyyələri yaxşıdır. Siz necəsiz? Çox təşəkkür edirəm Nurhan xanım. Hər şey yaxşıdır. Və dəvətə görə bir daha təşəkkür edirəm. İştirakımızdan çox məmnunluq. İşlərimiz yaxşıdır. Hal-hazırda uşaq sığınacağımızda 45 nəfər uşaq yaşamaqdadır. Və hamının salamlarını gətirmişəm sizlərə. Təşəkkür. Və vəziyyət yaxşıdır. Yaxşıdır. O 45 uşağın 45-liyə də buradan 45 dəfə öpücük göndərirəm. Anonslarımız gəlsin. Down sindromlu itən uşağın anasının fəryadı. Kimlərin əli ilə ana öz uşağına qovuşdu? Niyə bu şəxslər cəmiyyətdən təcrid olunur? Bu bir xəstəlikdir mi? Səbinənin övladına qarşı eqoist sevgisi onu hansı uçuruma aparacaq? 3 ildir övladını görməyən ata qızının ad gününə gedə biləcəkmi? Bütün bunların cavabını çıxış yolunda tapacaqsınız. Və
Davam edirik. Əziz tamaşaçılarımız, anonslarda gördüyünüz sujetlərimiz barəsində verilişimiz boyunca sizə məlumatlar verəcəyik. Qonaqlarımız da gələcək. Amma mən istəyirəm ki, Gülgün xanım bu sevgi izi haqqında bir bizə danışsın. Buyurun. Axşamınız xeyir. Öncəliklə sizləri və ekran başında olan milyon Azərbaycan xalqının Müqə xanımın salamlarını, sevgilərini çatdırmaq istəyirəm. Bilirsiniz ki, biz hər zaman sizin diqqətinizi öz üzərimizdən əksik hiss etməmişik. Hər zaman bizə diqqətli olmuşsunuz. Biz yay ərzində sizlə görüşdükdə də layihə barədə hər zaman diqqətdə olduğunu bildirmişsiniz. Bu günlərdə öncəliklə çıxış yolu verilişiniz xeyirli, uğurlu olsun. Və bu verilişə bizi unutmayıb dəvət etdiyiniz üçün sizə sonsuz təşəkkürümü bildirmək istəyirəm. Bildiyiniz kimi bir neçə gün bundan öncə Sevgiyiz Azərbaycan jurnalı ilk işıq üzü gördü. Və Türkiyənin ATV kanalında ilk Jurnalın deyin görüm, təqdimatını bizə gətirmişsiniz, yoxsa ikinci əldir? Yox, ikinci əldir. Birinci əli Müqə xanım da oldu. Aha, əla. Jurnalımızı gözəl-gözəl təqdim edək. Sizə hədiyə edirik. Çünki biz sizinlə öncəki çıxışımızda Sevgiyizin olan layihəsində iştirak etmiş uşaqlarımızla birgə qonağımız olmuşdu və o foto yerləşdirilib buraya. Əlbəttə, inşallah xeyirli uğurlu olsun. İnşallah. Bu jurnal bundan sonraki saylarında məhz bu layihədə görəcəyimiz işlər işıq üzü görəcək. Yəni, yayımlanacaq burada və sizə hədiyə etmək istədiyim. Sevgiz layihəsi haqqında bunu demək istəyirəm ki, qısaca, öncələri biz mətbuata, televiziya üst tutanda layihə barədə məlumat verdikdə, insanlar hər zaman bu layihə barədə bizdən sorğu sual edirdilər. Amma indi sevindirici hal odur ki, televiziya işçiləri özləri bizə axtarırlar, mətbuat özü bizə axtarır, televiziyalar özləri bizə axtarıb dəvət edirlər ki, gəlin layihəmiz, bizim də kanalın qonağı olsun. Əlbəttə, bu bizim üçün çox böyük bir uğurdu, böyük bir. Demək, biz səsimizi televiziya vasitə, sizlərin dəstəyi vasitəsilə Azərbaycan xalqına çatdıra bilmişik. Əslində, o yaxşı nələrsə var, media hər zaman onu götürüb xalqa yaymaqla məşğul olmalıdır. Nigar xan, bizim işimizin amalı budur, məqsədimiz bundan ibarətdir. Və açıqlamasını ilk dəfə mənə verəndə Gülgün xanım ki, mən soruşdum, bu sevgi izi nədir, bu nə izdir belə, mənə açıqlamasını verəndə mən bir xeyli onu dinlədim, dinlədim və sonda mənə bircə cümlə bax beləcə gözümün önündə gəldi ki, bu övladında problem olan analara və atalara birbaşa yardımdır, dəstəkdir. Bu layihə, belə deyək də, yaş fərqindən asılı olmayaraq cəmiyyətdə özünü ifadə edə bilməyən uşaqlarımız və vətəndaşlarımız daxildir ki, yəni bu uşaqlar anadan gəldikdə hər hansısa bir belə deyək, xəstəliklə və yaxud sonradan qazanma nəticəsində hər hansı bir xəstəlik qazana bilər və özünü cəmiyyətdə ifadə edə bilməz. Məsələn, bura daxildir əqli inkişafdan gerilik, autizm, eşitmə qüsuru, danışma qüsuru. Məsələn, yaşlılarımızda yaddaş zəifliyi bu dəqiqə həddindən artıq çoxdur. Xatırlayırsınız, bir 2-3 gün bundan öncə mən bir yaşlı vətəndaşın itdiyini sizə də kömək istədi. Məs, bax, bu cür insanlara bu layihə kömək edir. 24 min insan bugünə qədər artıq bu layihəyə qoşulub. Azərbaycan da daxil olmaqla dünyanın bir çox ölkələri qoşulubdur. Azərbaycan da xəritəsi yerləşdirilib. Və 53 insan artıq bu layihə vasitəsilə ailələrinə təhvil verilib. Azərbaycanda? Yox, Türkiyədə. Türkiyədə. Yəni, Azərbaycanda hələ? Şükür Allah, Azərbaycanda hələ tənimiz yoxdur. Yoxdur, olmasın, amma olsa Sevgiz layihəsi buna kömək edəcək. Gəlin, biz açıqlama verək, Bu nədir? Sizin xəbəriniz vardır bundan, Nigar xan. Çox istəyirəm ki, ətraflı bu layihənin məğzi haqqında indi məlumat alalım. Yox, düzü məlumat. Xəbəriniz yoxdur. Bizim həkimimiz bilmək istəyirəm. Xəbəriniz vardır Sevgizinin. Xəbəriniz yoxdur. Yəqin sizin də xəbəriniz yoxdur. Aha. İndi mən istəyirəm ki, Gülgün xanım ona açıqlamanı versin. Nədir o? Nədir? Deməli, layihə özündə necə əks etdirir? Bax, özünü ifadə edə bilməyən insanlarımız ola bilər. Yaşlılarımız, uşaqlarımız ola bilər ki, hər hansı bir belə deyək də xəstəlikdən əziyyət çəkirlər. Bu uşaqlarımız evdən gedir və yaxud bir də geri qayıtmırlar, itirlər. Ailələri gözü yaşlı, o uşağı, o əzizini axtarır günlərcə. Bu olmasın deyə sevgi izi az öncə də qeyd etdiyim kimi Türkiyədə layihə rəhbəri Türkiyənin məşhur telepartisi Müqə anladım. Müqə xanım keçən il özündən xüsusi bir internet sayt açdırdı ki, www.benibuldular.com internet adresi. Siz bir dənə dinləyin. Bu internet adresinə daxil oluruq. Aha. Birinci dərəcədən yaxını, misal üçün uşağın anası, atası, əgər uşağın anası yaşlıya ediriksə, birinci dərəcədən qohumu, yəni uşağın
vətəndaşın oğlu və qızı bizə müraciət edir. Müraciət edərkən, bax, mən sizə nümunə gətirmişəm burada. Bizə iki foto şəkili, şəxsiyyətini təsdiq edən sənədin surəti. Burada olan mənim oğlumun sənədidir. Şamu və Elnur burada iştirak edir hal-hazırda. Valideynləri də buradadır. Xoş gəlmişsiniz proqramımıza. Dövlət tərəfindən icazəli olan bir, yəni biz bunu aprel-mart ayında Abşeron rayon icra hakimiyyətinin dəstəyi ilə möhtəşəm bir açılışını etdik və layihə rəhbəri öz komandasından birlikdə. Gülgün xanım, mən istəyirəm ki, bizim valideynimiz danışsın burada. Ümumiyyətlə, bax, siz necə sevgi izi layihəsinə hər iki övladınız bu layihədə keçib, yoxsa biri, hər ikisi? Bəli, hər ikisi keçib. Aha, özünüzü təqdim edin, zəhmət olmasa. Mənim adım Raufdur. Laf yaxşı. Bunlar da mənim övlətlərimdir. Aha. O xanım da sizin xanımınızdır. Bəli, bəli. O da bizim qızımızdır. O da qızınızdır. Bəli. İndi bu uşaqların belədir ki, yaşları çoxdur, amma bizim üçün həmişə uşaqdır bunlar. Elə uşağın 50 yaş olanda da bizim üçün uşaqdırlar. Çünki Allah Taalanın verdiyi neymətdir. Mən, yəni, heç nə deyə bilmərəm. Problemin adını söyləmək olar mı? Əqli cəhətdən geridirlər də. Aha, başa düşdüm. Yəni ki, özlərin, Gülgün xanım dediyi kimi ifadə edə bilmirlər. Misal üçün, adresi yadında saxlaya bilmirlər, ünvanı. Aha. Misal üçün, evin telefon nömrəsini deyə bilmir. Başa düşdüm. Aha. Amma bu sevgi layihəsinə qoşulandan sonra bir belə deyim də, ürəyinizə bir su çilənibmi, hə? Mən istəyərdim bir ana da danışsın sonra. Biraz rahan da olmuşuq da. Rahat olmuşsunuz. Çünki, hə, əvvəlcə misal üçün, indi gəzmək getmək istəyir həyətə, oynamaq istəyir, ötürürük. Bir dəfə olubdur ki, belə gedib düşüb axtarmışıq, tapanmamışıq. Var mı? Döymə artıq var mı ellərində? Vardır, bəli. Baxa bilərəm. Baxa bilərəm. Nurani xan, mən bir söz demək istəyirəm. Hatırlıyırsınızsa, mən bir gün demişdim ki, bir evladımız itmişdi. Bəli. Və o bizə müraciət etmişdi. İri planda bizim operatorumuz göstərsin. Adı nədir oğlumun? Şamo. Şamo. Şamonun, baxırsınız, sol biləyində, bax, bu döyməni görürsünüzmü, əziz tamaşaçılarımız? Baxın, sevgi izi əslində budur. Bax, bu döymə vasitəsilə artıq valideyn, belə deyim də, 24 saat müddətində, Zərifə xanım, rahat olur. Əgər övladı itərsə, özünü dediyi kimi müəllim ifadə edə bilməyəcəksə, evin yerini deyə bilməyəcəksə, telefon nömrəsini, ünvanı deyə bilməyəcəksə, anındaca Gülgün xanım. Bəli, bizdə, bunu mən vurğuluyum, bizdə Abşeron rayon polis bölməsində sevgi izi edilmiş bütün uşaqların, bax, sizin əlinizdə olan sənədləri yerləşdirilibdir. Bunu da göstərək. Misal üçün, Allah eləməm, Şamo itsə, Şamonun valideynin sadəcə bizə zəng etməyə və ilk öncə polis bölməsinə müraciət edir, bizə verdiyi foto şəkili və biləyində olan nömrəni deyir. Bilirsiniz ki, hər bir polis bölməsində elektron stol masa vasitəsilə. Deməli, bu uşağın şəkili və biləyindəki nömrəsi bütün Azərbaycanın polis bölmələrinə göndərilir. Göndərilir. Və bir, məsəl üçün, bu yoldaş, misal üçün, yaşayırsa Xətai rayonda, bir Xətai rayonunun polis bölməsi deyil, bütün Azərbaycan polis bölmələri bu uşağı axtarır. Deməli, küçədə əgər, indi biz Şamonun üstündə deməyək də bunu, deyək ki, bir yaşlı babadır, hə, Nigar xanım, yaşlı babadır, yaddaşı gedib, yaşlıdır, düzdür. Deyək ki, babanın bir ürəyində xəstəliyi də var. Baba yıxıldı küçədə və ünvanı da söyləyə bilmədi. Evi də deyə bilmədi, telefon nömrəsini də söyləyə bilmədi, amma onun ətrafına yaxınlaşan insanlar. Bax, hər birimiz. Yəni, biz bunu köklü surətdə bütün Azərbaycan üzrə şaxələndirə bilsək. Biz ona yaxınlaşıb, olar əlinizdən tutun, biləyini, sol biləyi, soldu mu? Sol biləyini, bəli, sol biləyini. Aha, sol. Sol biləyinə bircə dəfə baxacaq. Əgər orada biz həmən o döyməni görəcəksə, anındaca hər kəsin yanında telefon var mı, Nərman müəllim? Mobil nömrə var hər kəsdə, düzdür, Zərifə xanım, var. Anındaca biz zəng eləyəcəyik və salam, məsələ bitəcək burada. Əslində, biz polislərin işini yüngülləşdiririk. Əslində, biz bir-birimizin işini yüngülləşdiririk. Yəni ki, polislərimizin işini yüngülləşdiririk. Yəni, onları da tez bir zamanda zəng edir və o ailə axtarana qədər deyir ki, uşağınız, məsəl üçün, yenə qeyd edim, Xətai rayonudur. Gedir Xırdalana çıxırsa, deyir ki, aha, Xırdalan polisi, məsəl üçün, bu vətəndaşımızı tapıbdır. Məsəl üçün, bilirsiniz, bunlar çox vaxt eminirlər, manşurta gedirlər və geri qayda bilmək, tamam, ayrı bir istiqamətdə yönləndirilər. Nigar xanım, necə təsir bağışladı sizə bu sevgizi? Çox maraqlı gəldi mənə və çox vacibdir, lazımlı bir layihədir. Çünki mən xatırlayıram,
qohumlardan bir yaşlı qadın var idi, yaşlı kişi var idi. O tez-tez evdən çıxırdı və hamı bütün qohum əqrəbələr siz demiş, əzizlər narahat olurdular və onu axtarmağa başlayırdılar. Tapanda tapmırdılar. Tapırdılar, tapmıyordu, günlərlə axtarırdılar. Alem bir-birinə deyil ki, bir alem necə stres keçirdir gözləşik. Mövkələşdim ki, çox vacib, çox lazımlı bir layihədir. Və bu mütləq əhatə dairəsini genişləndirmək lazımdır bu layihəni. Çünki çoxlu təbliğata, onun təbliği üçün də çaba göstərmək lazımdır. Çünki çox adamlar bundan məlumatsızdırlar. Və o adamlar məlumatsızdırlar ki, onların evində bu mənada əziyyət çəkən insanlar var. Biz çalışacaq, çalışacaq ki, bizim azərbaycanlılarımız Nigar xanım dediyi kimi, kimin evində bu problem yaşanırsa, bu sevgizi layihəsindən xəbərdar olsunlar, reklamların zamanıdır. Reklamlardan sonra talk show-umuz davam edəcək. Kızımızı dördüncü arvada döndü. Yersiz, sebepsiz bir yere kışkırırdı ve nalayık sözler deyin. Bahçeye gelirsen. Fatima atam burada. Da, sirli məqamlar var, aile sirridir vesaire açmak istediği için açmak istemedi. İcra şöbelerinde bu elədiyi uşağa Allahsızlığa karşı uşa barışmak yok. Hiç Allah onu bağışlamaz. Əziz tamaşaçılarımız, mən sponsorlarımıza təşəkkür etmək istəyirəm. Medstyle Hospitalın adını çəkmək istəyirəm. Bugün bizim həkimimiz də iştirak eləyir burada. Birazdan həkimizə də suallarımız olacaq. Uşaqların ümumiyyətlə əsəb sistemi ilə bağlı. Sizin də hörmətli auditoriyamızda əyləşənlər kiminlə sualı olsa bizim həkimizə Tərənə xanıma buyurub müraciət eləyə bilərsiniz. Medstyle Hospitalın bütün həkimlərinə dərin təşəkkürümü bildirirəm. Siz də sağlığınızda bir problem varsa və yaxşı həkimlərin axtarışındasınızsa, onda buyurun. Medstyle Hospital hər zaman sizin yolunuzu gözləyir, təşəkkürlərimi bildirirəm. Və əziz tamaşaçılarımız, mən Bəkirli İnşaat haqqında sizlərə məlumat vermək istəyirəm. Əgər siz özünüzə gözəl bir ev tikdirmək istəyirsinizsə və yaxşı ustalar, yaxşı bir briqada axtarırsınızsa, onda Bəkirli İnşaatın ustaları, özü də mütəxəssis ustaları sizin köməyinizə gələcəklər. Baxın, həm evlərin tikilməsi, həm böyük obyektlərin, ofislərin tikilməsi, hətta çox gözəl villaların tikilməsini, həmçinin təmirini siz Bəkirli İnşaata həvalə edə bilərsiniz. Və xüsusi nüanslar var, diqqətinizə çatdırmaq istəyirəm. Əgər siz ev tikdirirsinizsə, bu müddət ərzində siz kiraya qalacaqsınızsa, kiraya pulunuzu Bəkirli İnşaat özü verir. Təsəvvür edirsiniz. Əgər siz nəqd pula ev tikdirirsinizsə, Bəkirli İnşaat ev tikilib bitdikdən sonra sizə gözəl, xüsusi həm də bahalı hədiyyələr verəcək. Təşəkkürlərimi bildirirəm Bəkirli İnşaata və əlaqə nömrələrini xatırladım ki, siz də zəng edib ürəyiniz istəyən evlərin, villaların, bağ evlərinin, ofislərin tikilməsini və təmirini onlara həvalə edə bilərsiniz. 077 ilə baxın, ekranımızda da yazılıb 568-58-58, 055 ilə 546-35-75. Təşəkkürlərimi bildirirəm Bəkirli İnşaata. Və əziz tamaşaçılarımız, gördüyünüz kimi bugün bizim süfrələrimizi, masalarımızı bəziyən, baxın, qızıl quyu limonatlarını təqdim etmək istəyirəm sizə, həm də çeşmə sularını. Su bilirsiniz ki, həyatdır. Susuz həyat demək olar ki, təsəvvür olunmazdı. Amma hansı su içməliyik biz? Dağların qoynundan gələn təmiz təbii bulaq suyunu. Bax, təmiz bulaq suyunu sizə təqdim edir çeşmə suları. Şah dağın ətəklərindən süzülüb gələn bu sular xüsusi maşınlarla, özü də çənli maşınlarla zavoda gətirilir. Hətta gətirildikdən sonra da qum filtrlərindən keçir. Daha sonra aktiv karbon filtrlərindən keçdikdən sonra laborator analizlərdən keçir. Hətta belə deyim də, bunların, baxın, qapaqları Almaniya istehsalıdır. Özü də bir dəfə istifadə olunan şüşələrdə, yəni şüşə qablarda sizə təqdim olunur. Qablaşdırıldıqdan sonra belə ikinci dəfə laboratoriyaya təqdim olunur. İkinci dəfə bir daha analizlərdən keçdikdən sonra satış məntəqələrinə verilir. Ən gözəl su, təbii su və sizə layiq olan su, çeşmə sularıdır ki, bugün bizim masamızdadır. Mən istəyərdim ki, bütün Azərbaycanımızın masalarında olsun, sularımızdan dada bilərsiniz və çeşmə suları ilə bərabər
Mən sizə qızıl quyu limonatları haqqında danışmaq istəyirəm. Nərman dayı, limonatlar deyəndə hər kəsin yadına uşaqlığı düşür. Düzdürmü Zərifə xanım? Hə, indi bu həmən o dövrdəki daddır. Eyni, deməli bu xüsusi gürcü ənənəsi ilə hazırlanır, əziz tamaşaçılarımız. Eyni ilə siz uşaqlığınızda daddığınız həmən dadı, bax, bugün də qızıl quyu limonatlarını içdiyiniz zaman həmən dad yenidən sizi uşaqlıq illərinə aparacaq. Və çox gözəl təbii bulaq suyundan və xüsusilə təbii şəkərdən hazırlanan, xüsusilə özü də konservantsızdır. Bunların tərkibi o qədər təmizdir ki, körpə uşaqlarınızdan tutmuş 7-dən 77-yə hər kəsin ağız dadına uyğundur. Və mən istəyirəm ki, bugün mənim balalarıma da elə studiyamızda bu qızıl quyu limonatlarından hədiyə verəcəm, içəcəklər mənim balalarım. Açsınlar, içsinlər. İçsinlər mənim gözəl balalarım. Və mən bunları vermək istəyirəm mənim balalarıma. Rauf müəllim, mənim gözəl balalarım, bax bu qızıl qul limonatlarını içə-içə mənim üçün çox gözəl burada hədiyələr hazırlayacaqlar. Bu hədiyələri də verilişin sonunda mənə təqdim edəcəklər. Rauf müəllim, neçə ildir siz məşğul olursunuz bax bu balalarla? Neçə ildir onlar rəssamlıqla məşğuldular? Əvvəla hamını salamlayıram, təşəkkür edirəm. Dəvətinizə görə, mən Nigar xanımla, deməli, 90-cı illərdən tanışam. 90-cı illərdən. Biri gidin ömrü. Nigar xanım onda dövlət televiziyasında işləyirdi. O vaxtdan biz yəni tanışıq. Təsəvvür edin ki, Ümid yerinin bir yaxınlarda 20 illiyi. 20 il olacaq. Mən Nigar xanımla demək olar ki, 20 ildir əməkdaşlıq edirik. Və uşaqlarla bir yerdə əməkdaşlıq edirik. Axır illər isə biz Ümid yeri biniyə köçəndən sonra, təsəvvür edin ki, düz 3 ildir, mütəmadi olaraq bizim əməkdaşlığımız var və mən bu uşaqlarla 3 ildir işləyirəm. O əvvəlki bu 17 ili saymıram, axırı bu 3 ili, yəni uşaqlarla işləyirəm. Uşaqlar çox istedadlıdırlar, olduqca istedadlıdırlar. Nurana xanım, təsəvvür edin ki, mənə Emalat xanıma kimsə gəlir, xayiş edir ki, uşaqlığını yoxla. Bax, gör, inanır ki, o uşaqdan səs gəlmir. Ancaq bu uşaqlar hamısı istedatdır. İçəri girəndə təsəvvürün hamısı nəsə istəyir eləməyə, hamısı. Bax, indi görürsünüz, burada 6 uşaq var. Əli deyir, oturub orada birinci. Bax, bir yaxınlardan Nigar xanıma mən təşəkkürümü bildirəm. Bunu çox adam bilmir. Bu efir vasitəsilə bilsinlər. Nigar xanım əlini ürəyindən cərrahi əməliyyat elətdirib. Təsəvvür edin ki, Neftçilər xəstəxanasında Nigar xanım əliyə analıq eləyir. Nigar xanım qardaşları, bacıları, yəni hamı Əliyə analıq, atalıq eləyib. Əli bu balamdır da mənim. Gözümüzün qabağındadır. Əli qeyradi bir oğlandır. Əldə nədir? Əli sənin üçün süzdüm, bu qızıl quyu limonatını içirsən. Yəni elektrikdən nə gəldi düzəldir. Bayında orada işləyir, indi Nurayna xanım görsədər onu nələr eləyir. Sonra orada gəlir, deməli, Leyladır. Çox istedatlı qızdır. Təsəvvür edin ki, Leyla həm balıq qulağından eləyir, həm şəkil çəkir, həm flamasterlə işləyir. Bax, indi Leyla da işləyir orada. Onun yanında isə oturmuş Sədatdır, qeyradi oğlandı Sədat. Rahat müəllim, üzr istəyirəm, amma səmimi cavab verin. Deyin, görüm, siz uzun illərdir artıq, belə deyim də, Ümid evi uşaq sığınacağında uşaqlara rəsəm. Buyur, qızım, buyur, buyur, iç gör, nə daddıdır, nə gözəldir. Dərs keçirsiniz uşaqlara. Burada bir maaş məsələsi var. Özür istəyirəm, mən bilirsiniz nətərdir, bunu açıq demək lazım. Mən təmənnasız gəlirəm Ümid yerinə, təmənnasız. Təmənnasız. Təsəvvür edirsiniz Nərman müəllim. Könüllü gəlirəm Ümid yerinə. Özü də Ümid yeri uşaq sığınacağı şəhərin mərkəzində deyil də, haradadır, uzaqdadır. Binədədir, düzdür, mikrofon zəhmət olunsa verin. Siz təsəvvür edirsiniz bu rəssam təmənnasız. Biz, məsəl üçün, bir yerdə işləyiriksə, mütləq ayın sonunu gözləyirik ki, görün mənim nə vacibim, nə olacaq, hər birimiz beləyik, düzdürmü? Təmənnasız uşaqlara dərs keçirik, uzun illərdir. Əvvələ salamlayıram bu insanları. Bax, Nigar xanım da Rauf bəy dedi, Nigar xanım mən çoxdan tanıyıram. Öz belə bacarığı ilə insanlara, bu uşaqlara dəstək olub, ümid, mən indi xatırladım o illəri. Sizlə də çox olmuşam bu özəl kanallarda. Mən təşəkkür edirəm ki, siz qoruyub saxlayırsınız, bax, bu 20 illik ərzində. Kaş bütün qurumlar, bax, belə bir bizim balalarımıza dəstək olaydı. Təşəkkür edirik, Ümid evinə.
Xüsusilə Nigar xanıma, xüsusilə Rauf müəllimə təşəkkür edirik. Və mən əziz tamaşaçılarımız, nə qədər ki bizim həkimimiz buradadır, mən həkimimizdən soruşmaq istəyirəm, ümumiyyətlə Down sindromu haqqında. Ola bilər ki, bizim hal-hazırda gənc analarımız, gənc atalarımız var ki, bu sindromun nədir ilkin əlamətləri? Uşaqda, məsələn, evdə nəyi görəndə, nəyi hiss eləyəndə bilsinlər ki, artıq bunu bir həkimə müraciət etmək lazımdır. Nədir o ilkin əlamətlər, deyin bizə. İlkin əlamətləri nəinki evdə, doğum evində də görünə bilər. Yəni, həkimlər də onu görüb ucu deyə bilərlər. Çünki o xəstələrin spesifik üzləri olur. Sonra, yəni, quruluşlarında spesifik dəyişikliklər olur ki, gözə çarpan və bunlar ucu həkim tərəfindən, ya doğum evindən ucu görsənirlər. Evdə isə, yəni, getdikcə, əgər ona fikir verilməyibsə, evə bıraxılıbsa və valideyn fikir vermirsə, evdə bir neçə vaxtdan sonra uşağın ləngiməsindən, əqli ləngiməsindən, fiziki ləngiməsindən, yeriməyin, inkişafın geriliyini görəndə ucu mütləq həkimə müraciət edib. Məsələn, sağlam uşaq artıq neçə yaş deməyək də, neçə ayından yoxsa yaşa çatmadan artıq ayağını belə yerə vurub yeriməlidir, sağlam uşaq. Əslində, baxır, individualdır, 9 ayından başlayır. 9 ayından? 9 ayından, 1 yaşından sonra kimi. Yeri-yeri. Amma belə uşaqlar əsasən 2 yaşına elə olur ki, daha da gec başlayırlar yeriməyə, danışmaqları geriləyir, onlar verilən müraciətləri gec qavrayırlar, başa düşmürlər və spesifik sifət quruluşlarından, üzlərindən bilinir ki, bu uşaqlar artıq xəstədir. Artıq bilinir. Deyəsən, bizim telefon zəngimiz var. Aha, telefon zəngimiz var. Tamaşaçımıza bir alo deyək. Alo. Bəli. Eşidirik sizi. Salam, əleyküm. Salam. Nuranə xanım. Salam. Nuranə xanım, mən ilk öncə sizi salamlayıram, qonaqlarımızı salamlayıram. Təşəkkür. Və xüsusi salamlarımı Gülgün xanımla Elbrus müəllimə dilətirəm ki, bu belə bir layihəni irəli sürüblər. Müge xanıma təşəkkür eləyirəm ki, belə bir layihə irəli sürülüb. Mən bu layihə haqqında digər qonşu kanallarda baxdım, Gülgün xanım qonaq olarkən, Müge xanım qonaq olarkən, mənim üçün çox maraq doğurdu. Mən başladım internet saytlarında bununla layihə haqqında maraqlanmağa və çox böyük bir layihədir. Lakin bizim insanların demək olar ki, çox böyük xəbəri yoxdur bundan. Çox sağ olsunlar ki, belə xəstə uşaqlara bunlar yardım edirlər. Xəstə də demək olmaz, elə analara, atalara kömək etmək lazım. Bir balaca qüsuru olan balalarımız deyək. Onlar hər biri bizim gözümüzün nurudur, balalarımızdır. Sizin nəmi var belə bir probleminiz? Bizim, mənim bir yaxın rəfiqəm var, onun bacısı var. Düzdür, uşaq deyir, 38 yaşı var. Deyir ki, mən dəfələrlə deyir, Moskvaya aparmışıq, nə bilim, başqa yerlərə aparmışıq. Deyir, artıq o qədər evdən gedir ki, biz tapa bilmirik də, çox çətinlik çəkirik də. Uşaq tez-tez itir. Bəli, bəli, çox tez-tez itir. Siz fikirləşmirsinizmi, məsələn, o kimdirsə rəfiqənizdir, məsələn, artıq onlara bir təbliğat aparmağın vaxtıdır ki, bu döyməni etdirmək. Bəli, demişəm mən onlara, mən istəyərdim ki, fikrimi çatdırmaq istəyirəm ki, mənə elə gəlir ki, bunu təkcə həmin insanlar yox. Mənə elə gəlir, biz sağlam insanlar da bunu eləyə bilərik. İnsanıq, küçədə yeriyirik. Maraqlıdır, sağlam insanlar da eləyə bilər. Bəli, küçədə yeriyirik, yıxıldıq, başımıza bir iş gəldi. Düzdür mü? Üstümüzdə telefon yox, bir şey yox da. Bəli, düzdür. Gərək bizi böyük bir problemlərlə mi tapsınlar bizim yeyəmizi? Amma belə qolumuzda bir işarə olsa, ya barmağımızda bir işarə olsa, bununla insanlara tapmaq olar. Mən orada Gülgün xanıma, Elbrus müəllimə, uğurlar, nailiyyətlər arzulayıram ki, bunu böyük bir rehabilitasiya mərkəzinə çevirsinlər. Təşəkkür edirik sizə. Dərin təşəkkürümü bildirəm ki. Minnətdarıq sizə. Gözəl fikirlərinizə görə əslində doğru buyurdunuz. Hətta sağlam insanlarda, bax görürsünüz, deyir sağlam insanlara da lazımdır. Getdik, küçədə başımıza bir iş gəldi. Məsələn, mən buradan çıxdım, verilişdən getdim. Başıma bir iş gəldi. Bəli, heç kəs sığortalanmıyor. Biz nə bilə bilərik ki, bizim başımıza nə iş gələcək, düz deyil. Bəli. Bəli, mikrofonla danışın. Orada soyuqlamışdı, səsiniz də birə. Səsim elə indi də xırıldı. Həkimləriniz burada mənə kömək eləmək. Həkimlərin demək o malicəsinlə alaqada, mən sizə bax, təbii olaraq, dünən söz vermişdim bugünə, doğar var misə, buyurun. Nuşəli, səsiniz açılsın, sağ olun. Təşəkkür, bax, sevgi budur, sevgi izlidir bu, bax.
Təşəkkür. Zoğal mürəbbəsinin yeri var. Verilişdən sonra bizə bir pürrəngi çay, əminə, yaxşı. Zoğal mürəbbəsi ilə içirik, hər şey yerinə gəlir. Siz bayaq çox gözəl söylədiniz ki, bax, uşaqların əqli çatışmamazlığı. Uşaqların əqli çatışmamazlığının olmamağı üçün əslində analarımız hamiləlik dövründə bunu düşünməlidirlər. Və əziz analarımız, hamiləlik dövründə hər kəs, bax, həkimlərin hər birindən soruşsa, sizə deyəcəklər ki, balıq yağından mütləq şəkildə istifadə edin. Hamiləlik dövründə xüsusilə bundan istifadə etmək lazımdır. Çünki bizim hər birimiz, Nigar xanım, dünyaya sağlam övlad gətirmək istəyirik, düzdürmü? Və Azərbaycanımıza sağlam övladlar lazımdır. Bunun üçün balıq yağı mütləq şəkildə təkcə hamilələr yox, bütün kateqoriyalar, bütün insanlar. İndi mən xahiş eləyəcəm İfarə xanım, bax bu marinorum haqqında bizə ətraflı məlumat versin. Buyurun. Çox sağ olun. Öncə təşəkkür edirəm. Aça bilərəm. Salamlayıram. Bəli, buyurun, açın. Marinorumun kapsul formasıdır. 60 kapsul adı içində. Siz dediniz, öncə marinorumla başlayın. Olar mı qalxım? Qalxım yoxsa? Yox, buyurun, əyləşin. Ürəyiniz necə istəyir? Burada mən göstərəcəm, deyin. Bəli, marinorum artıq 14 ildən artıqdır ki, Azərbaycanda ilk daxil olan balıq yağıdır. Demək olar ki, marinorumu qəbul edən ilk uşağın artıq 14 yaşı var. Bizim şirkətin apardığı statistik məlumatlara görə 1 milyondan artıq insan artıq marinorumu qəbul edir. İcazə verirsiniz, birim mən burada qəbul edeyim. Və onu deyək ki, marinorum, yəni balıq yağı omega-3. Orqanizmdə sintez olunmur, amma orqanizm üçün çox vacibdir. Buna görə də kənardan qida əlavəsi olaraq qəbul olunmalıdır. Siz təsəvvür eləyin ki, bu marinorumu siz çeşmə təbii bulaq suyu ilə içirsiniz. Görün, indi bunun dadı ləzzəti nədir? Görün, indi bunun orqanizmə olan xeyri nədir də? Həm də bizdə pediatrik forması var, sirop formasıdır marinorumun. Lap sovet dönəmlərindən balıq yağını məcburi şəkildə uşaq müəssisələrində, məktəblərdə qəbul elətdirirdilər. Ancaq o vaxt kəskin iyi var idi balıq yağını. Çox ürəkli içmirdilər, burunlarını tuturdular. Ancaq indi siropumuzu da iləyə bilərsiniz. Heç bir iyi yoxdur. Portakal dadındadır. İçirsiniz, birində siz için. Su orada var. Çeşmə sularından açın zəhmət olmasa. Siz davam edin, siz davam edin. Bəli, sirop forması da portakal dadında dediyiniz kimi uşaqlarda diqqət, yaddaş, görmə. Həmçinin, bax, bəyək xanımlar qeyd edirdilər ki, şəxs yaşlanıbdır, yaddaşı itir. Bu problem, bu Alzheimer xəstəliyinin simptomlarıdır. Gələcəkdə belə bir halların olmaması üçün davamlı surətdə omega-3, yəni kapsulasını, böyüklə, fərqi yaş məhdudiyyəti yoxdur balıq yağında, omega-3-də. Yəni, belə halların olmaması üçün, həmçinin şəkərli xəstələrdə, həmçinin... Bir-bir içirlər, dərman qalmadı. Marinorum içmək üçün, içməklə sağlamlıq. Səkanlarımız varmı uşaqlarımıza da? Dərman içməkdə çətini çəkmirsiniz ki? Heç bir iyi yox. Heç bir artıq ətri yox, çox gözəl, aç görüb, balamın adı nəyi? Gündə iki dəfə səhər, axşam, yeməkdən sonra profilaktik olaraq qəbul edə bilərsiniz. Bütün, bəli, səhər və axşam 500 miligramlar, yox, yeməkdən sonra. Bunu olar mı? Bəli, yeməkdən sonra. Məfərə xanım, hədiyə verə bilərəm mi? Bəli, bəli. Nurənə xanım. Nurənə xanım, mən belə bir təklif və xahiş eləmək istəyərdim şirkətimizdən də. Bəlkə bizim uşaq evində yaşayan bütün uşaqlara bu balıq yağından təmənnasız bir soqqat olaraq yollasınlar, olar mı? Biz inşallah danışarıq. Mən onu da qeyd edelim. Bizim bir projemiz oldu. SOS Uşaq Kəndləri ilə, asosiasiyası ilə biz müqavilə bağladıq. Bəli, belə bir xeyrxalq bir işi həyata keçirdik. İnşallah sizlə də danışarıq. Niyə olmasın ki? İnşallah. O sıraya bizi də daxil edin. Çünki çox ehtiyac var. Uşaqlarımıza mütləq lazımdır. Çünki bizə daxil olan uşaqlar, yəni küçə həyatına məruz qalmış, uşaqlıq həyatında əsl o qayğı və diqqəti görməmiş uşaqlardırlar. Buna görə bizim uşaqlara daha çox ehtiyacdır. Mütləq lazımdır. Təkcə uşaqlar deyilib burada. Hər kəsin evində yaşlı nənələr, babalar var. Nənələrə, babalara can qurban. Bir də görürsünüz ki, nənələrin eynəyi üstündədir, amma eynəyin axtarır. Niyə? Çünki yaddaş pozğunluğu gedir. Bax, bu məqamlarda marinorum hər kəsin, xüsusilə nənələrin, babaların köməyinə çata bilər. Reklamlarımızın zamanıdır. Reklamlardan sonra talk show-umuz davam edəcək. Və
Davam edirik, əziz tamaşaçılarımız. Mən bir daha MedStyle Hospital'ın adını çəkmək istəyirəm. Bizim sponsorlarımıza dərin təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə Tərniqan, mən İmran doktora təşəkkür etmək istəyirəm. Və əziz tamaşaçılarımız, inandırım sizi bu layihə başlayar başlamaz. Bizim əgər sağlıqla bağlı bir problemimiz olubsa, bizə belə problemi insanlardan hər hansı biri müraciət edibsə, İmran doktora bir zəngimiz kifayət edib ki, MedStyle Hospital'a biz həmin insanları göndərə bilmişik. Buna görə mən dərin təşəkkürümü bildirirəm MedStyle Hospital'ın bütün tibbi heyətinə, başda İmran doktor olmaqla. Və əziz tamaşaçılarımız, mən Bəkirli inşaatı bir daha diqqətinizə çatdırmaq istəyirəm. Əgər siz özünüzə gözəl bir ev tikdirmək istəyirsiniz və yaxud bağ evi, və yaxud gözəl bir ofisiniz var, onu təmir etdirmək istəyirsiniz, yaxşı bir briqadaya, yaxşı ustalara ehtiyacınız var. Özü də bu ustaların səsi sorağı dünyanın dörd bir tərəfindən gəlir. Sonradan Azərbaycanda Bəkirli inşaat bu qədər məşhur olub. Çünki dünyanın bir çox ölkələrində, bir çox şəhərlərində artıq onların tikdikləri evlər var, villalar var ki, insanlar yaşayırlar. Bəkirli inşaat sizə nələri təqdim edir? Əgər siz nəqd pula bu şirkətlə bir saziş imzalayıb ev tikdirəcəksinizsə, sonunda sizə çox gözəl, çox gözəl hədiyələr təqdim olunacaq. Və əgər siz kredit şərtləri ilə bu evi tikdirəcəksinizsə, baxın, kredit şərtlərindən müddətində, belə deyim də, siz hansı evdə kiraya qalacaqsınızsa, o evin kiraya pulunu da Bəkirli inşaat öz üzərinə götürəcək. Və əziz tamaşaçılarımız, diqqətinizə çatdırım ki, mən hal-hazırda Bəkirli İnşaat Şirkətinin rəhbəri Paşa müəllimə dərin təşəkkürümü bildirmək istəyirəm və bu şirkətin marketing şöbəsinin müdürü Günay xanımın adını çəkmək istəyirəm. Nömrələri bir daha diqqətinizə çatdırmaq istəyirəm. 070-568-58-58 055-546-35-75 Nömrəni mən səhv dedim. 077-568-58-58 Təşəkkürlərimi bildirirəm Bəkirli inşaata. Qoy sizin də evləriniz, ürəyiniz istəyən kimi olsun. Və bugün bizim masamızın üstündə bizim bilirəm ki, balalarımızın ən sevdiyi nədir? Bizim günə baxan tumlarımızdır. Baxın, Belişka tumlarından sizə hədiyə verəcəm bundan mənim əziz balalarım. Əslində, günə baxan tumlarının, əziz tamaşaçılarımız, insan orqanizminə çox böyük xeyri var. Həkimlərimiz də buradadır və təsdiqləyərlər. Günə baxan tumları əslində, belə deyəcəm də, A, B və Y vitaminləri ilə zəngindir, düzdürmü? Və bu vitaminlər bizim orqanizmimizdə günlük tələbatımız var. O tələbatımızı ödəməliyik. Bax, bu tumlar, bu günə baxan tumlar. Belişka tumları 30 qramdır. Günlük bizim orqanizmimizin Y vitamini tələbatı elə 30 qramdır. Bax, bir bunu bir gün ərzində siz istifadə eləsəz, istihlak eləsəz, siz gündəlik Y vitamininizi almış olursunuz. Təşəkkürümü bildirirəm Belişka tumlarından və mən bu Belişka tumlarını mənim balalarıma hədiyə verirəm. Hədiyələrinizi götürün, görüm. Bir başınızı qaldırın, görüm yuxarı. Götürün, görüm hədiyələrinizi. Hə, yox, qabığını yemək olmaz. Onlar böyükdürlər də, Nərmən də. Artıq onlar bilirlər ki, qabığını yemək olmaz. Və əziz tamaşaçılarımız, mən bir daha nəzərinizə həm çeşmə sularını çatdırmaq istəyirəm, həm də bizim Qızılquyu limanatlarını. Çeşmə suları Azərbaycanımızın Şahdağ bölgəsindən, xüsusilə Xaçmazdan, xüsusi çənli maşınlarla Azərbaycanımızın şimal hissəsindən zavoda gətirilir. Zavoda gətirildikdən sonra xüsusi, belə deyim, avadanlıqlar vasitəsilə, həm də Avropa standartları ilə aktiv karbon filtrlərindən keçir. Qum filtrlərindən keçdikdən sonra xüsusi, bax, belə qablaşdırmaları var. Şüşə sudan, yəni şüşə butulkadan istifadə etmək çox xeyirlidir və xüsusi qapaqları var ki, bu qapaqlar da Alman istehsalıdır. Siz də əgər tərtəmiz, təbii sudan istifadə etmək istəyirsinizsə, təkcə siz yox, sizin
kiçik yaşlı övladlarınız, lap belə deyəcəm, 5 aylıq, 6 aylıq, 7 aylıq körpələriniz belə, bax bu sudan əziz analarımız istifadə edə bilərsiniz, çünki tərtəmiz təbii bulaq suyudur, 100%-li təbii bulaq suyudur. Və mən Qızılquyu limonatlarını bir daha diqqətinizə çatdırmaq istəyirəm. Bu Qızılquyu limonatlarının da tərkibi yenə Şahdağın ətəklərindən gələn bulaq suyundan götürülüb, tərtəmiz sudur. Bax, bunlar da şüşə butulkalara yerləşdirilib və o uşaqlığımız vaxtı biz bir limonat dadı ki vardı, o dadı hər zaman biz axtarırıq. Həm istər bunun qızılgül dadı olsun, istər tərxun dadı olsun. Həmin dadı axtaranlar Qızılquyu limonatlarında o dadı artıq tapa bilərlər. Təşəkkürümü bildirirəm Qızılquyu limonatlarından. Və əziz tamaşaçılarımız, bugün bizim masamızın üstündə uşaqlarımız üçün marinorum balıq yağının siropları da var. Mən istəyirəm ki, bizim həkimimiz bax bu siroplar barəsində də məlumat versin. Böyüklər də istifadə edə bilər. Sirop, yəni kapsulalar udma qabiliyyəti artıq uşaq uda bilirsə, kapsulanı içə bilər və böyüklər üçündür. Sirop artıq körpələrimizdə, bəli, açın ilin çox gözəl, xoş ətri var. Hətta özür istəyirəm, evdə oğlum o flakonu bir dəfəyə başına çəkmişdi. O qədər xoş ətri var ki onun. Gözəldir. Uşaqlar rahat qəbul edəcəklər. Ətri yaxşıdır. Flakondan necə içirlər, bax onunla. Bəli, bunun dozası, yəni yaşlara görə bölünür dozası. Gündə burada iki dəfə olmaqla yeməkdən sonra qəbul edə bilərlər. Diqqətə, yaddaşa, görməyə. Siz içməsəz özüm içəcəm. Mövsüm başlayıb, qış aylarıdır, immuniteti qaldırır. İmmuniteti həmçinin qaldırır. Uşaqlar üçün, həmçinin dərs mövsümündə hazırlaşan uşaqlarda diqqəti yaddaşın formalaşmasında göz yorğunluğunun qarşısını alır. Yəni bu hallarda balıq yağının istifadəsi zəruridir. Qəşəkdir. Tərkibində bir mandarin, apelsin? Portağal dadı var. Evi limonad içirsiniz. Bax, uşaqlar elə qəbul edəcək. Çox gözəldir. Çox gözəldir və əziz valideynlər, təkcə uşaqlarımız üçün yox, biz öz sağlamlığımızda düşünməliyik. Biz nə vaxt həkimə müraciət edirik, Tərana xanım, nə vaxt sizin qapınızı döyürük? Xəstələnəndə Rauf müəllim. Düzdür mü, Nərman dayı? Elə ki, xəstələnirik, həkimlər bizim yadımıza düşür. Amma sağlam yaşamağımız üçün, baxın, bizə kömək olacaq bircə budur. Gündəlik, Nərman dayı, bir dənə. Nərman dayı, mən bunu verəcəm sizə. Gündə bircə dənəsini. Bir dənə sözümü deyək. Hə, deyin, deyin. Gündə bir dənəsini bundan ömrümüzün axırına qədər içirik. Bu yaşa gəlib çatmağa sözü istəyirəm. Aha. İşləyir, işləyir, narahat olmuyor. İnsan, bax bu yaşa gəlib çatmışam, düzdür də o da lazımdır. Amma yenə deyirəm. O da lazımdır, yox, mütləq lazımdır. Pis vərdişlədən üzümü duram, uzaqlaşmaq lazımdır. Lazım olan şeylər yaxınlar. Amma ona görə ki, təşəkkür edirəm. Təşəkkür edirəm sizə, Və əzizlərim, bilirsiniz ki, intiqam bizə müraciət eləmişdi. İntiqamın vəziyyəti ilə bağlı doğrudan da biz özümüz də çox həyəcan keçirdik. İntiqam, xoş gəlmişsən. Nigar xanım, çox qəribədir bizim proqrama müraciət eləyənlər. Məsələn, ata var ki, Rauf müəllim, övladını görmək istəmir. Ana can atır ki, övladı ilə ataları görüşdürsün. Ata bu söhbətdən qaçır. Görüşdən qaçır, çox qəribədir. İnsan övladını görməkdən necə qaça bilər, amma qaçanlar var. Ata da var bizə müraciət edib, intiqam kimi ata. Uşağını görmək üçün onun həsrətini çəkir. Bax, intiqam belə atadır və mikrofonu verin zəhmət olmasa intiqama. Əziz tamaşaçılarımız, intiqamın qızını, balamın adı? Firdostu. Firdost. Qızımın ayın 19-unda ad günüdür. 4 yaşı olur, hə? Bəli. 4 yaşı tamam olur. Biz çox istəyirik ki, 19-una qədər bir tanrı, nə bilim, bir lütf eləsin, bir barışıq olsun. İntiqam nəhayət ki, öz qızını rahatlıqla gedib görə bilsin. Amma mən bir şey xahiş eləmək istəyirəm. Bilmirəm, yerinə düşəcək, düşməyəcək. Mən çox istəyərdim ki, ayın 19-unda xanımınızın adı nə idi?
Keşmiş xanımım, çünki keşmiş mən evliyəm deyim. Keşmiş sözünü demə də, xanımın adı nə idi? Rəhimə. Rəhimə xanım. Əgər Rəhimə xanım qapını açarsa, Nigar xanım, hə? Gülgül xanım, qapını açarsa, biz mənim qızımın o 4 yaşı münasibəti ilə istəyərdik ki, onlara qonaq gedək. Yəni, heç nə lazım deyil, heç çay da dəvləmək lazım deyil. Amma biz istəyirik ki, sizə gələk, o balanın ad günündə biz də iştirak eləyək, İntiqam bəy də iştirak eləsin. Bilmirəm nə deyəcəksiniz, evdə nənə də var. Bilmirəm o nənə nə deyəcək, Rəhimə xanım nə deyəcək. Bilirəm, hal-hazırda bizi izləyirsiniz. Bir fikriniz, bir cavabınız varsa buyurun deyin. Buyur İntiqam, nə sözün var de. De, efir vasitəsilə bax sənə şərait yaradırıq, qızını görmək istəyirsən, de. İnanmıram ki, 4 il ərzində qoymuyubdur uşağa, belə deyim, işgəncə verən adam indi mənə bir gün gəlib uşağı görsədir, sonra gənə işgəncə verməsin uşağa. Çünki o insanı, bu həkimlər, o adamla söhbət eləsən, onun doğrudan da başı qaçıb da bu. Mən qabaq elə bilim, tək yoldaşımın başı qaçıb, indi boşanandan sonra görürəm anasının da başı qaçıb. İntiqam deməyək də, belə deməyək də. Bax, belə, bax, belə sözlər deyirik, sonra... Bilsiniz, ona həkim diaqnoz versin. Çox, psixolog var idi, mən aparmışdım, o dedik ki, onlarda şizofreniya diaqnozu var. Hansı formada onu soruşanmadım, çünki o psixolog xanım Rusiyaya getdi. İntiqam, mən burada bu dəqiqə, bax... Bax, belə Nigar xanım, bax, adam qarı çıxılmaz vəziyyətdə. Mən bu dəqiqə deyirəm ki, xanım qapını açsın, biz ora ad gününə gedək. Açmayacaq. Sən burada dedin ki, körradın da, vəziyyəti körradın da, gün kimi qapını açacaqdı, biz də gedəcək. Bəlkə bizə tortza, çayza, bəlkə bizə bir süfrə açacaqdı, sən də burada... O xanıma bir də onun anasına həkim yardımı lazım deyil, ona mənim uşağımla görüşüm lazım deyil, ona... Onlara sözün açıq, həkim yardımı lazım. İntiqam, qızınla görüşmək istəmirsən. Onlar imkan verməyəcək, onlara həkim yardımı lazım. İntiqam, bunu bir xaişlə eləyək, bunu bir xanımdan ayrılmışsan, aranızda problemləriniz olub. Gördüm məhkəmənin qərarıyla mən uşağımı bir dəfə görənmədim. Gördüyüm o video çəkilişləri də siz görsədənmədiniz ki, çünki o çox ayıb vəziyyətdir, ona baxan adam... Mən bir şey anlamadım, siz evladınızı görməyə gəlmişsiniz, yoxsa yoldaşınızla qayınənəzi haqqında nalayıq sözlər deməyə. Siz həm də deyirsiniz ki, mən evladımı yox, onlara həkim lazımdır. Onlara həkim lazımdır, lazım deyil, bu sizin işiniz deyil. Siz evladınızı görmək istəməyə gəlmişsinizsə, onunla bağlı söhbət edeyim. Başqa söhbət ehtiyac var mı burada? Xanım, 4 ildə qulaq asırsınız da. Mən qulaq astım. Yəni, 4 ildə göstərməyiblərsə, mən bir şey də anladım ki, sizin özünüzdə problem var. Amma uşağı döymək məsələsi var ya, video çəkilişi nəyə görə deyirəm? Uşağı kimsə döyürsə, qanun var, qayda var. Qanun olsaydı 4 il ərzində qəsnamənlə, qərarla mən uşağı görərdim. Demək ki, qanun yoxdur ki, mən 4 il balamı görəmirəm. Siz lazımsız söhbətlər edirsiniz. Necə yəni qanun yoxdur? Mən üzr istəyirəm. Əgər sən nail olmaqsan mehribancılığa, lazım mülayim danışkinən. Xayiş elə, bax, Nurana xanım düz dedi. Belə emosiyayla danışırsan, heç nəyə nail olmayasan. Mən açıq deyirəm. Biz insanlarıq. Hər şey olur. Amma gələk mülayim danışasan. Öz uşağı... Digər xanım, siz nə deyirsiniz? Necə eləyək? Nə çıxış yolu tapaq? Mən belə başa düşdüm ki, bu adamların hamısına psixiatr müayinəsi lazımdır. Əgər ortada uşaq varsa və az yaşlı uşaq, qardaşım şübhələnir ki, əks tərəfdə xəstəliyin daşıyıcısıdır. Elədirsə, uşaq doğrudan orada təhlükəlidir. Və yaxud ata bugün belə, necə deyirlər, çox açıq və etik normaları gözləmədən onları ittiham edirsə, əslində elə deyilsə, deməli, bu ailə daxili ciddi bir konfliktdir ki, yenə də uşaq burada qurbandır. İntiqamı da qınamıram, Nigar xanım. İntiqamı da qınanılası deyil. Yox, bilirsiniz necədir? İntiqam lazım orqanlara lazım olan vaxtlarda müraciət eləməsi lazımdır. Hər şey olub, hər şey olub. Sizin atalı haqqınız var. Hər şey olub, necə ola bilir, deməli? Hər şey olub, sadəcə olaraq... Məhkəmə qərarı var mı ortada? Məhkəmə qərarı var mı? Sadəcə olaraq insanlar, bilirsiniz, qanunlar, qaydalar çox gözəldir, deyir. Qanunların qarşısında boynumuz qıldan incədir. Hamımız qanunlarla yaşamalıyıq. Amma qanunlarımızdan da əlavə, bizim bir yazılmayan qanunlarımız da var axı. Bizim bir adətimiz, bizim bir insanlığımız da var axı. İnsanlar arasındakı bütün konfliktlər, bütün problemlər həmən o yazılmayan qanunlara riayət eləməyəndə olur. Məsələn, ata 4 il öz övladını görmürsə, deməli, qanunlar burada tətbiq olunmayıb. O görməlidir.
bilmem ne kadar hissettiğini. Nigar Hanım, görüşler olub. Görüşler olub. Sadece o görüşler elə bir şekilde olub. Siz uşaq nevropatologusunuz. Təsəvvür edin ki, ana ilə ata icraçılarla birlikdə, biz o videoları görmüşük, icraçılarla birlikdə uşağı görüşdürürlər. O görüş mərasimində bu ana ilə ata nə vəziyyətə gəlirsə, deyir, o ahnalə göyə qalxır, orada bir hadisələr baş verir, uşaq çığırır, çığırır, uşağın ürəyi gedir, ananın ürəyi gedir, aləm qarşı bir-birinə. Bilirsiniz, onlar uşağı düşünmürlərsə, hər iki tərəf valideyn buna məhrum olunmalı hesab edirəm. Mən çox üzr istəyirəm, burada psixoloq və bir həkim nəzarəti, bir keçirtmək istəyən, necə deyirlər, bu xanımı yoxlamaq üçün, Məni də yoxlasınlar, uşağa ziyan dəyir. Mən 4 ildə hər icra şöbəsində görüşəndə 1 yaşında birinci dəfə gördüm uşağın ağzından bir şillə. Hamısını videoya çəkdim, göstərdim. Lakin bu 4 ildə bir nəfər gəlib demədi ki, belə şey 1 yaşında uşaq gəlir. Gəl belə eləyək. Biz xayiş eləyək. 19-una az qalıb, neçə gün qalıb 19-una? Aha, az bir müddət qalıb, 19-u üçün biz xayiş eləyək, xanımdan xayiş eləyək, icazə versin, nənədən də xayiş eləyək, anadan da xayiş eləyək, icazə versin, biz də gələk, çox adam olmayacaq, narahat olmayacaq, elə 2-3 nəfər. Nərmanlar, 2-3 nəfərlə, intiqamla birlikdə, hə. Tortu da özümüzü alıb apararıq, hə? Qızımızın ad gününü keçirdək. Yəni, bax, mən bunu rica eləyirəm. Mən ricam necə ricadır? İnşallah. Və Gülgün xanım, bizim oğlumuzun birinin qolunda o sevgi izi ikincisində yoxdur. Mən həkimimizdən xayiş eləyirəm, əziz tamaşaçılarımız. Bax, elə bizim burada studiyamıza mənim balam biri gələ bilər. Ana, istəyirsiniz siz də gəlin aşağı, hə? Atası buradadır da, gələcək. Aha. Hə, bax, onun qolunda mən istəyirəm bizim... Nurhan xanım, mən bir də onu qeyd etmək istəyirəm ki, biz hamısı bir dəfə istifadə olunan iğnələrdən istifadə edirik. Yəni, bu istifadə olunur və atılır. Vurduq və iğnə hər bir insan üçün bir dənə istifadə olunur. Bax, burada göstərə bilərik sizə. Aha, gəlin bura, göstərin tamaşaçılarımız da. Diqqətli olun, əziz tamaşaçılarımız. Görürsünüz, bax, bu iğnələrimizdir. Açılır, biz reklam arasında hazırladıq. Bir-bir istifadə olunur və bu ucluqlarımızdır. Aha. Və ucluqlarımız da hər bir, belə deyək də, bax, bunlar da ucluqlardır. Bir dəfə istifadə olunur və atılır. İkinci bir şəxsə, ikinci bir insana o istifadə olunmur. Aha, və bu da boyamızdır. Döymə belə ağrılı, incidən. Yox, heç bir ağrı, acı yox. Özünüz də görəcəksiniz. Aha. Sadəcə olasaq, bu uşaqda belə deyək də. İndi başlayın etməyə, tamaşaçılarımız da görsünlər. Aha. Aha. Aha, başlayaq etməyə. İndi ağrı olsa yəqin ki, bir... Yox, heç bir ağrısı olmur, Nurani xan. Reaksiya yoxdursa, deməli ağrı yoxdur. Çünki iğnənin ucu çox kiçikdir, yəni o, heç bir hissiyat orada olmur. Sadəcə olaraq, deməli, əziz tamaşaçılarımız, o rəqəmlər ki, artıq qeydiyyatdan keçib, artıq onun adı, soyadı, atasının adı... Hər bir sənədi var, biri bizdədir, bir nümunəsi Abşeron rayon polis bölməsindədir və əsas da sistemdə, bənibuldular.com internet adresində qeydiyyatdan keçib. Aha, deməli... Belə deyəcəm də, Elnurun nömrəsi neçədir? Şamodur. Şamodur, aha. Aha, Elnurun nömrəsi neçədir onun? Nömrəsi? 18... 069. 18-068, baxın, budur. Bu, digər qardaşının ki də, deməli, 18... Şəxsiyyət vəsiqəsi möhrü. 069. Bax, deməli, əziz valideynlərimiz, əgər övladınızla bağlı sizin narahatlığınız varsa, hər an övladınızın evdən çıxıb geri qayıtmamaq qorxusu varsa, bu qorxu ilə yaşayırsınızsa, buna bir son verə bilərsiniz. Sevgi izi layihəsi artıq Azərbaycanda fəaliyyət göstərir. Artıq siz də müraciət edə bilərsiniz. Gülnur xanım, hara müraciət etsinlər? Yəni, biz müqavilə bağladığımız bir tibb mərkəzi var. Bu tibb mərkəzinə daxil olmaq üçün... Onun üçün sizin e-mailinizə müraciət edin. Yox, bizim e-mailimizə yox. Beynibuldular.com adresində daxil olub. Azərbaycan butonuna daxil olduqda harada
qeydiyyat olsa, olunur, ora müraciət edə bilərlər. Və yaxud da bizim qaynar növ xəttimizə. Aha, mən də belə deyim də, öz qaynar xəttimizin telefon nömrəmizi bir daha diqqətinizə çatdırım. 055-352-13-02 və şəhər nömrələrindən 012 ilə 497-24-71. Bizim qaynar xəttimizə zəng edib, Gülgün xanım, əgər müraciət etsələr, biz deyək ki, ya övladımızın, ya anamın, ya atamın, deməli bu qeydiyyatdan keçirmək istəyirəm, biz həmən sizinlə o adamların yeni əlaqəsini yaradarıq. Və mən istəyirəm bizim xanımımız bir daha Marinorum haqqında tamaşaçılarımıza məlumat versin. Buyurun, zəhmət olmasa Marinorum haqqında məlumat verin. Marinorum balıq yağları dediyimiz kimi 14 ildən artıq Azərbaycan bazarındadır. Həm kapsula formasıdır, həm də sirop forması portağal dadındadır. Gəlin biz bunu xeyirlərindən danışaq, xeyirlərindən. Deməli, uşaqlarda diqqət, yaddaş, görməni normallaşdırır, həmçinin immuniteti möhkəmləndirir, immuniteti qaldırır hazırki dönəmlərdə. Məktəbdə hazırlıq dövründə hazırlaşan uşaqların, yenə dediyim kimi, diqqət koordinasiyasını normallaşdırır. Böyüklərdə isə, məsəl üçün, mən bir klinik araşdırmalardan da istəyərdim, başım Nurhan xanım, əgər imkan varsa. Məsəl üçün, şimal ölkələrində yaşayan insanlarda araşdırmalar göstərib ki, onlar ürək-damar xəstəliklərinə tutulmurlar və həmin xəstəliklərdən ölmə halları demək olar ki, 0%-dir. Bu da onu göstərir ki, onlar çiğ balıqları daha çox qəbul edirlər və həmin omega 3 də soyuq sularda yaşayan balıqlarda olur. Soyuq sularda yaşayan balıqlarda olur. Ona görə də şimalda yaşayan insanlarda ürək-damar xəstəlikləri olmur. İndi deyin görüm, biz gündəlik olaraq bu balıq yağından, deyək ki, marinorumdan istifadə etsək, bax bu kapsulalardan, gündə bir ədədini. Yox, profilaktik olaraq, Nurhan xanım, gündə iki dəfə, səhər və axşam. Hətta iki dəfə? İki dəfə, bəli, profilaktik dozadır, 500 mg-la gündə iki dəfə, səhər yeməyindən sonra və uşaqlarda da sirop forması 5 ml-dən başlayaraq. Yəni, artıq uşağın yaşına görə verilir. 2,5 millidən başlayır, sonra 5 milli yaşı artdıqca. Yəni, ürək xəstəliyinin qarşısı alırıq. Bəli, bəli. Tam anlamda ürək xəstəliklərinin qarşısı alınır. Qarşısı alınır. Yaddaşımız güclənir. Yaddaşımız güclənir. Görməmiz aktivləşir. Zihnimiz aktivləşir. Depresiya, stresə necə? Depresiyadan çıxardır bizi. Onda bütün televiziya işçiləri buna istifadə eləməlidirlər. Bəli, hormonal balansı tənzimləyir. Saçlar, dırnaqlar, üz görünüşü. Cildə bəs, cildə də çox gözəl müsbət təsir göstərir. Cildi hamarlaşdırır, həmçinin saçların tökülməsinin qarşısını alır, dırnaqları möhkəmləndirir. Bir sözlə... Deməli, iki kapsul, bir səhər. Bəli, bir səhər, bir də axşam. Bir də axşam. Özü də demək belə, əziz tamaşaçılarımız, siz bu kapsulaları, Marinorum kapsularını içdikdə bunu təmiz su ilə içməlisiniz. Təmiz su isə hansı sudur? Şahdağın ətəklərindən süfrələrimizə birbaşa gələn, bax, bu çeşmə təbii bulaq suyudur. Bu bulaq suyu ilə səhər bir kapsul, axşam da bir kapsul içirsiniz. Və salam, sağlamlığımızın qarantıdır bu. Bununla da biz sağlamlığımıza qarant vermiş oluruq. Hə, indi görün mənim balalarım nə düzəltdilər. Onlar nədir elə? Bir komandadır ya, bir dəstədir onlar. Nədir onlar elə? Verin görün mənə, verin görün. Mikrofonu zəhmət olmasa verin mənim balalarıma. Səndən başlayaq, görəsən, müəllimin deyir ki, Rav, müəllim, deyirsiniz ki, bu başqa adamı, niyə? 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 Əli, niyə? Əli özü də deyəsən, əməliyyatdan yenicə çıxıb, hə? Mən çünki burada sinəsində əlinin əməliyyat izi görürəm. Yaxşı, bağla, bağla, mən görmədim, heç kəs görmədi. Əlinin, deməli, çox mürəkkəb, ürək küsuru var idi. Əməliyyat olunur. İndi yaxşıdır mı? İndi yaxşıdır, maşallah. Mən fürsətdən istifadə edəyim, Neftçilər Xəstəxanasında Rəşad Həkimə təşəkkürlərimi çatdırırım. Biz də təşəkkür ediriz. Və bir də bu əməliyyatın həyata keçməsində bizə dəstək olan insanlara. Təşəkkür edirik, təşəkkür. Mənim balamın adı nədir? Adı? Leyla. Kim? Leyla. Leyla neçə yaşın var? 10. Maşallah. Neçə sinif toxursan? 4-cü. Haa, bu qız qalasıdır belə. Deməli, bu görünlər maraqlıdır, əziz tamaşaçılarımız. Deməli, bu nöqtələrdəndir, hə, Raf məlim? Tərsən tutmuşam, hə, mən tərsən tutmuşam, üzr istəyirəm, tərsən tutmuşam. Nöqtələrdəndir, görürsünüz, qız qalasıdır. O güldür, sən adın nədir? Sədat. Kim? Sədat. Nə qəşəng adın var sənin, Sədat. Sədat, bu nədir belə? Nə gözəldir? Gül. Baxın, baxın, gözəldir, hə? Görün, nə əl qabiliyyətləri var. Rav məlum, bunlar hamısı sizin yetirmələrinizdir, hə?
Maşallah olsun, maşallah. Çok güzel, çok güzel. Sedat büyüyende ne olacaksan? Kim? Kim olacaksan? Ha? Hala fikirleşmemişik ne olacak? Ha? Ne olacaksan? Aparıcı olarsan? Yok. Fikirleşir hala. Kızımın adı nedir? Efsane. Efsane, ne güzel adın var. Efsane bunlar sen mi düzelttin? Hansını? Bunu? Nedir bu? Ne güzeldi, bakın. Bakın. Ne güzeldi, balık kulağımdan. Çok güzeldi, çok nefisdi. Çok güzeldi, bakın. Demeli bunları bize hediye vereceksiniz. Kızımın adı nedir? Çinare. Kim? Çinare. Çinare, ne güzel de adları var. Ne güzel adları var. Yerinde. Bu kızımın adı nedir? Evelina. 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 Evelina sizin deyilsin laf gözəlinizdir. Yok, hamısı gözəldir. Hamısı gözəldir. Evelina laf gözəldir, hə? Evelina maşallah. Sadece boy ucadır biraz. Hə, ama yaşı az. Neçə yaşın var Evelina? 15. Evelina, 15. Maşallah olsun. Uşaqlarınız çok tərbiyəli, çok güzel, çok nəcib. Mən teşekkür ederim size. Nigar Hanım. Nigar Hanım, Nigar Hanım. Doğrudan bu uşaqların her birine hem anadı, hem atadı. Biz evde Nerman dayı bir iki uşağı tərbiyyələndirib başa çıxa bilmirik. Ama bu kadar uşaqlar yerdirmek. Təsəvvür edirsiniz, həqiqətən biz ailələrdə nə qədər əziyyət çəkirik, övladımızdan narazı oluruq, düzdür mü? Ama bir bu kadar uşağa analıq eləmək, özü də o uşaqların bilirsiniz də, buradakı balalarım kaprizli deyirlər, ha, kaprizliləri var. Mənə xanım, düz qeydirsin. Var, elələri var ki, iki uşağının ötəsindən gələ bilməyir, üç uşaq deyil, hətta bir uşağının. Bəli. Amma gəlin görün, bax Nigar xanım, bax indi Rauf bəy, bu qədər uşaqlara bax yadırırlar, onların gəlirlər, mən alqışlayıram belə. Buyurun Rauf müəllim, buyurun. Mən bir şey qeyd eləmək istəyirəm ki, təsəvvür edin ki, Nigar xanım səhər saat 9-un yarısı gəlir. 11'in yarısı 11'de eve gelir. Yani ben bunu canlı şahit olmuşum ha. Alkışlayak mı Nigar Hanım? Böyle bir insan, böyle bir insan. Evde hiçbir ana üzül istirem bütün analardan, hanımlardan. Aha. Yani öz uşağına 12 saat, 13 saat kulluk görsətmir. Ancak gelseniz görersiniz ki, yani Nigar Hanım'ın otağı ancak uşaqlardır. Hiç kimi kabul eləmir, ancak uşaqları kabul eləmir. Buyur, buyur, gel, buyur. Az önce Nigar Hanım'a dedi, biz geçen iller Nigar Hanım'ın qonağı olmuşdu. O kadar güzel balalarımız var ki orada ve Nigar Hanım necə ana kimi, öz balaları kimi onlara qayğı gösterdiğini gördük de halal olsun doğrudan. Yani ki, Nigar Hanım doğrudan büyük zähmətiniz var, büyük əziyyətiniz var. Mən bilirsiniz nə istəyirəm, nə arzu edirəm. Arzu edirəm ki bu balalar hamısı büyüsün. Cəmiyyətimizə yararlı insanlar olsun. Bəli, elə də olacaqlar, mən buna inanıram. Azərbaycanın çörəyini yiyən, suyunu içən halal balalardır. Nigar xanım kimi anaları var yanlarında. Onlara dövlət qayğısı var, dövlət himayəsindədirlər. Onlar tək deyirlər. Hər zaman, hər zaman dövlətimizin himayəsi başlarının üstündədir. Və Nigar xanım da onların tərbiyəsi ilə məşğuldursa, cəmiyyətimizə, Azərbaycanımıza yararlı övladlar olacaqlar. Hər biri bir müəssisədə çalışan çox önəmli bir insanlar olacaq. İnşallah, bunu arzu edirəm. Nurənə xanım, sizin sözünüzə qüvvət. Demək istəyirəm ki, Ümid Yeri artıq 20 ildir fəaliyyət göstərir. Və müstəqil Azərbaycanımızın ilk uşaq sığınacağıdır. Bəli. Və bu illər ərzində bizdə yüzlərlə uşaq böyüyüb, gəncləşiblər və cəmiyyətimizə faydalı insanlar olaraq qatılıblar. Artıq qatılıblar. Bəli. Çoxlu sayda institut bitirən, uşaqlarımız var. Texnikumu, sənətlərə yiyələn uşaqlar var. Çox gözəl. Bunlar da inşallah olacaqlar. Bəli, uşaqlarımız var. Ona görə mən onu demək istəyirəm ki, bizim uğurlarımız təbii ki, təkcə onda deyil ki, biz fədakarlıq göstəririk. Yəni, ən qiymətli vaxtımızı, gücümüzü bu işə sərf edirik. Həm də uğur ondadır ki, bizi dəstəkləyən çoxlu sayda xeyirxah gözəl insanlar var, vətəndaşlarımız var. Mən demirəm, onlar bizə böyük məbləğdə bir yardımlar edirlər. Yox, ən azından gəlirlər, uşaqlara bir süfrə açırlar, bir məhəbbət gətirirlər özlərinə. Bu çox böyük bizə dəstəkdir. İnsanlıqdır, ən böyük insanlıq. Ən vacibisi odur ki, Nurənə xanım, bilmirəm, siz yəqin ki, bəlkə biraz məndən gəncsiniz. Onu demək istəyirəm ki, bu son illərə qədər, yəni bizim, necə deyirlər, birinci liyədimiz, hürmətli Mehriban xanım, bu işə imza atana qədər
dövlət uşaq evlərində, internat evlərində yaşayan uşaqlara olan münasibət bir başqaydı. İndi bu münasibət tamamilə dəyişilib. Tamam başqa gözəl bir istiqamətdədir. Çox yəni, gözəl. Yəni diqqət önünə gəlib Mehriban xanım bu layihələrdə. Təşəkkürlər. Ona görə təşəkkürlər. Ona görə mən fürsətlə istifadə edib hər kəsə təşəkkürlər. Təşəkkür eləmək istəyirəm şəxsən Mehriban xanıma ki, fikirləri dəyişdi. Nəyə ki fikirləri dəyişdi? Uşaq evlərindəki şəraitlər o qədər gözəldir ki, indi gedəndə sanki bir otelə gedirsən. Başqa yerə gedirsən. Təşəkkür edirik sizə. Təşəkkürümüzü bildiririk və sonda mən istəyirəm ki, bir daha operatorlarımız göstərsinlər. Artıq baxın, elə bircə bir əlini bax beləcə göstərək valideynlər yəni görsünlər ki, bu ağrısız, heç nəsiz, heç bir təhlükəsiz, amma siz bunu etməklə artıq övladınızı belə deyim də o itmək təhlükəsindən qorumuş olacaqsınız. Özünüzə bir rahatlıq vermiş olacaqsınız. Və proqramımızın sonuna yaxınlaşırıq. Təşəkkürlərimi bildirmək istəyirəm. Ekonom taksi Ulduz 9111-ə dərin təşəkkürümü bildirmək istəyirəm. Bizim çəkiliş qrupumuzu çəkiliş meydançalarına aparıb gətirən siz də əgər çıxış yolunu izləyirsinizsə, siz də hansısa bir ünvana getdinizsə ekonom taksidən istifadə edin. Divan Parka dərin təşəkkür edirəm şəxsən Zoya xanıma və Nur Studionun adını çəkmək istəyirəm. Əziz tamaşaçılarımız, xüsusilə mən Xəyalə xanıma, Sevinç xanıma, Könül xanıma təşəkkür edirəm və Naxçıvandan Şərur rayonunun Arpaçay kəndindən hər gün bizi izləyən qonşular var. Deməli, qonşular bir yerə yığılıb bizi izləyirlər. Rəna anaya əllərinizdən öpürəm, bizi izləyirlər. Sevincə, Təranə xanıma, Səma xanıma, Bilqeyiz xanıma, Həvva xanıma. Deməli, Naxçıvanın Şərur rayonunun Arpaçay kəndinə buradan qucaq dolusu salamlarımızı yetiririk. Geyim üçün Lady Şarı mağazalar şəbəkəsinin adını çəkmək istəyirəm. Mən xüsusilə İnşaatçılar metro stansiyasının yaxınlığında yerləşən Lady Şarı mağazasına buyurmağınızı təklif edirəm əziz xanımlarımız. Çox gözəl endirimlər var, özü də qış mövsümü üçün. Akçiçəyim gül mağazasına da təşəkkürümü bildirirəm. Süfrələrinizi hər zaman Qızılquyu limonatları bəzəsin, çeşmə təbii bulaq sularından istifadə edin və bu belişka tumlarını da unutmayın. Əziz tamaşaçılarımız, bax elə bizim proqramı izləyə-izləyə də siz Belıçka, bax tumlardan istifadə edə bilərsiniz. Və bütün valideynlərin bir daha nəzərinə yetiririk ki, uşaqlarınızın həm də özünüzün sağlamlığının keşiyində dayanmaq istəyirsinizsə, Marinorum, bax bu balıq yağlarından gündəlik istifadə edə bilərsiniz. Təşəkkürlərimi bildirirəm hər kəsə. Hər kəsə, bütün qonaqlarımıza, bütün auditoriyada əyləşənlərimizə və bazar ertəsinə qədər sizinlə sağ olun.